Siz bir korrespondent gəlsiniz. Siz müxbirsiz. Qırılmışın hamısı dəlidir. Astara 4 saylı dəlxana. Rəna Hüseynova və Nigar Novruzova. Bunlar dəlixanadan qaçan və özlərini məktəb rəhbəri zənn edən iki dəliyə oxşayırlar. Özlərini rəhbər zənn etmələri məktəbdə hər kəsə ciddi ziyan verir. Psixoloq onları sağaltmağa çalışır. Lakin bundan imtina edərək fironluqda israr edirlər. Yaxşı ki, psixoloq eksklüziv görüntülər çəkib. Buyurun bu da Bu dəlilərin şagirdlərin başına hansı oyun gətirmələri, psixoloqa nələr etmələri, məktəbi necə dəlixanaya çevirmələri sübutlaşdırılıb. Məsələn, burada direktor güya əks həmlə edir və telefonu anidən psixoloqa tuşlayır. Sanki psixoloqun əlində silah varmış və bu da tez tapancasını çıxarıb cavab atəşi açır. Dəlidir də. Dəlidir? Bəli. Özü də lap zırramasından. Ya da bu kadrlara diqqət edək. Kameranı görüb özlərini yığışdırmaq əvəzinə daha böyük həvəslə kötəkləyirlər. Uşağı kamera qarşısında döymək üçün nə qədər səfeh olmaq lazımdır? Bu arada döyülən şagirdlərdən biri hadisənin təfərrüatını açıqlayıb. Deməli, şagirdi döyür. Bu an başqa şagirdin gülməyi gəlir, onu da basıb döyür. Sonra bu səfər başqa şagirdin gülməyi gəlir, onu da döyür. Beləcə son şagirdə qədər domino daşları kimi hamısı yıxılır. Yaxud da bu kadra baxaq. Psixoloq deyir ki, sən qanunlara zidd olaraq öz oğlunu işə götürmüsən. Yəni korrupsiyaya yol vermisən. Direktor nə cavab versə yaxşıdır? Deyir, bəli, etmişəm, amma sənə dəxli yoxdur. Özüm bilərəm. Oğlunuzu texnik işçi yazdırmısınız ama Onun ki burada da- yok yoktu burada. Burada Onun burada da- yoktu. Ama ki Onun burada da- yok yok ama ki Onun burada da- yok yok. Özü öz ağzı ilə deyir ki, mən korrupsionerəm. Yəni deyir ki, regional müdirin də, nazirin də xəbəri var. Narahat olma. Qayıdaq psixoloqun əsas narahatçılığına. Bullyinqə. Psixoloq etiraz edir ki, uşaqları niyə döyürsüz? Direktor nə etsə yaxşıdır. Kreslodan qalxıb psixoloqun üzərinə cumur və onun özünü döyməyə çalışır. Korrespondentsiz. Sizin- Siz burada siz bir korrespondent gəlsiniz. Siz müxbirsiz. Ben Siz elimi müxbirsiz. dartdı bura. Elimi dartmayın. Elimi dartmayın. Yəni demək istəyir ki, sənin özünə bu dəqiqə yardım edən lazımdır. Sən kimə yardım edirsən? Bir sözlə, psixoloqun özünü döyməklə şagirdlərin döyülməsi məsələsini bağlayır. Və ən dramatik, ən dəlisov xəbəri isə sona saxlamışıq. Direktor təhlükə hiss etdiyi üçün psixoloqun özünü işdən çıxarıb. Deyib ki, bura dəlixanadır, ağıllıya yer yoxdur. Üstəlik də sənin müalicə metodun heç bir effekt vermədi. Psixoloq işdən niyə çıxarıldığını soruşmaq istəyib. Direktor təbii ki, heç bir izah verməyib. Əvəzində yenə ayağa qalxıb ki, şapalağını işə salsın. Yaxşı ki, bu dəfə psixoloq cəld tərpənərək özü otaqdan çıxıb. Direktorun etdikləri hələ faciə deyil. Dərd burasındadır ki, regional müdir Bəhruz Mehdiyev bu dəlini dəstəkləyib. Bildirib ki, direktor bizə uyğundur. Zaten biz elə özümüz də ağıllı deyilik. Və ən pisi odur ki, nazir də elə bunların ağlında imiş. Əks halda məsələyə müdaxilə edərdi. Nə deyək? Əlisi dəli, vəlisi dəli. Qırılmışın hamısı dəli. Direktor əgər dəlidirsə, ümid regional müdirə qalırdı. O da dəlidirsə, əlac Elm və Təhsil nazirinə qalırdı. Amma əgər nazir də dəlidirsə, onda işimiz ancaq Allaha qalıb. Vallah, bunlara ancaq və ancaq ağıl duası lazımdır. Bax, qoy kəlləvə. Bu ağıl duasıdır. Allah sənə ağıl verəcək o saat.